Davam edirik. Əmək pensiyaları haqqında qanunvericiliyə uyğun olaraq pensiyanın 3 növü var. Yaşa görə, ailə başçısını itirməyə görə və əlilliyə görə. Faktiki olaraq, böyük əksəriyyət yaşa görə pensiya alanlardır. Amma əlilliyə görə pensiya alan şəxslər daha çox pul alacaqları yaşa görə pensiya növünə də keçə bilərlər. Ətraflı növbəti sürətdə. Əlilliyə görə pensiya təyin olunan şəxs işləməkdə davam edərsə və qanunvericilikdə müəyyən olunan yaş həddinə çatarsa, həmin şəxs hüququ olan yaşa görə pensiya növünə keçə bilər. Təbii ki, bunun üçün əlilliyə görə pensiyadan imtina etməlidir. Ölkədə təxminən yaşa görə pensiyanın orta məbləği 360 manat ətrafında dəyişir. Əlilliyə görə pensiyanın orta məbləği 290 manat arasında dəyişir. Yəni, bu pensiya növləri arasında seçim imkanının əldə edilməsi haradasa vətəndaşa 24% daha əlavə məbləğin əldə edilməsi imkanı yaratmış olur. Yəni, 70 manata qədər öz pensiyasında daha yüksək göstəricini əldə edilməsi üçün bir şərait yarana bilər. Pensiya növünün dəyişdirilməsini istəyən şəxs həm də yaşa görə pensiya təyin edilməsi üçün tələb olunan göstəricilərə cavab verməlidir. Əgər əlil 65 yaşına çatmış kişi çatarsa, bu zaman onun bu yaşa qədər 25 il sığorta stajı və yaxud da ki, minimum pensiya təminatına imkan verən kapitalı olmalı. Bu hallar yaşını çatanda yaşa görə göstəricilərə əgər ödənilirsə, bu halda bəli, öz müraciəti əsasında pensiyanı bir növündən digər növünə keçə bilər. Azərbaycanda pensiyaya çıxmaq vətəndaşın əmək hüquqlarını tam məhdudlaşdırmır. O pensiyaya çıxsa da işləyə bilər və yenə onun sığorta hesabına ödənişlər edilir. Vətəndaş hər 6 ildən bir sığorta ödənişlərinin cəminə uyğun olaraq pensiyasını təkrar hesablaya bilir. Qeyd edək ki, hazırda yaşa görə pensiyanın orta məbləği 361 manat, ailə başçısını itirməyə görə pensiyaların orta aylıq məbləği 267, əlilliyə görə pensiyaların orta aylıq məbləği isə 290 manat təşkil edir. Samir İbrahimqızı, Zeynal Zeynalov, Bəkir Əşimov, İTV Xəbər.